Bağışlayan və mehriban Allahın adı ilə Səhər Beynəlxalq Televiziyası təqdim edir. Behişt Yolu Filmdə çəkiliblər Əmin Zindiqani, Nəsrin Muqanlu, Rıza Rüyəri, İlham Həmidi, Ramtin Xudapənahi, Seyid Cavad Tahiri, Mustafa Tari, Səhər Arbin, Həsən Əsədi, Hüseyn Tuşe, Nasir Fruh, Əli Fərəhnaq və başqaları. Qrim rəssamı Hüseyn Ərdəstani. Montaj Mehdi Səbbaxzadə. Bəstəkar Behzad Əbdi. Ssenari müəllifi və prodüser Mühəmməd Təqi Ənsari. Quruluşçu operator Həsən Puya. Quruluşçu rejissor Mehdi Səbbaxzadə. Verirəm ibadət elədiyin tanrılara. Bırax uşağımı. Sənə ant verirəm ibadət elədiyin kəsə. Bırax onu. Bırax onu. Bırax onu deyirəm. Bırax onu. Uşağımı mənə ver. Sənə ant verirəm. Çəkil kənara. Mən səfərdə olanda gərək bu işi sən görəydin. Çəkil deyirəm sənə. Çəkil. İtil buradan görüm. Bırax onu. İtil. Bırax onu. Bırax onu. Uşağımı mənə qaytar. Uşağımı mənə qaytar. Uşağımı ara aparırsan. Sənə ant verirəm. Sənə ant verirəm tanrılara. Ona toxunma. Yox. Mənim balam. Sənə qorban olum. Ağlama mənim balam. Ağlama. Ona rəhmin gəlsin. Sənə yalvarıram. Ona toxunma. Qoy yaşasın. Mənim balama toxunma. Yalvarıram sənə. Yalvarıram uşağıma toxunma. Yalvarıram. Yox, yox, ona toxunma. Sənə deyirəm ki, sakit ol. Zülfa. Musəm, yatmamısan, narahatsan? Kabus, sənin kabusun ağlımdan çıxmır. İndi ki sağlam və sənin yanındayam. Hələ də ananın yadigarı sənin üçün ən yaxşı oyuncaqdır. Anam deyirdi ki, bu boyunbağı şər və bəlanı uzaqlaşdırmaq üçündür. Elə özün kimi gözəldir. Sənin üçün hazırlamışam. Onu gizlin saxla. Xonas bilsə başımız ağrıyacaq. Sən narahat olma. Qeys hardadır? Bu yaxınlardadır. Qoyun və dəvə alveri ilə məşğuldur. Bəs oldu. 2 dəvə və 10 qoyun. Bəli. Onları Hişama təhvil ver. Baş üstə. Xoş gördük, Qeys. Xoş gördük, Rağib. Səhra eşkinə düşmüsən? Bu Meyrin elçisiyəm. Vətənə hazırlaşırsan yaşama. Axı, sənin üçün nə fərqi var? Dəvələrini icarəyə verirsən və kisəni qızılla doldurursan. Yaxşı, yaxşı. Gəl, keç çadıra. Gedək. Neynirsən, Musəm? İstəyirsiz Xonas günümüzü qara eləsin? Narahat olma, Humeyra. Heç kim bilmir Musəm buradadır. Bilirəm.
Qorxuram bir çətinlik yarana. Sən get qoyunların yanına, Zülfan. Boş yerə səs-küy salırsan, dayı. Nədən nigaransan? Hər şeydən. Zülfanı məndən almaq istəyən hər kəsdən nigaranam. Nigaran olma, nigaran olma. Niyə narahatsan, Zülfa? Səndən və özümdən narahatam. Elə yaşadığımız dünyadan da. Əgər lazım gəlsə, Məkkənin ən sərvətli ailəsinin övladı olmaqdan imtina eləyib, gecə gündüz səndən olmaq üçün qeyz kimi bu səhrada xeymə quraram. Xoş gördük, xoş gəlmisiniz. Xoş gördük. Xoş gördük, Meyra. Buyur, Rağib. Qonağın çox olmadı, Qeys. Anlamadım. Ögey qızın. Əgər xonasın oğlu Məkkə şərəflərindən olmasaydı, təxmin edərdim ki, onu sənin xeymənə çəkib gətirən nədir? Musa bu uşaqlıqdan bizim yanımızda olub, Rağib. Bizi görməyə tez-tez gəlir. Bilirəm. Ərəb əşrəfləri uşaqlarını ərəb dili və şücayətini öyrənmək üçün səhraya göndərirlər. Musa da ki, bunları çox yaxşı öyrənir. Rağib xeymiyə gəldi. Gərək gedib kisəsini doldurum ki, ağzından söz çıxmasın. Yetmiş baş dəvə istəyir. Nə az, nə çox. Nə az, nə də ki çox. İndi yoxumdur. 8 gündən sonra Xədicənin karvanı qaydanda olacaq. Xədicə Əbdülmütəllibin nəvəsi ilə ailə qurandan sonra ticarəti günü-gündən daha da yaxşılaşıb. Xədicə Şama 100 dəvə göndərib. 100 dəvə? Bəli. Getməyə hazırlaşırsan, Rağib. Bəli, amma siz niyə tələsirsiniz, cənab? Səhranın havası ki, Məkkənin havasından yaxşıdır. Tez hazırlaş. Gedək. Dayə, tanrıların pənahında. Biraz tez olur, Ağib. Gedək. Tanrıların pənahında. Bunların bir-birinə bağlılığından narahatam. Kaş ki, Musəb səhraya az-az gələydi. Təzə nə şeir yazmısan, cənab? Sən nə eşitmək istəyirsən? O şeir ki, ərəb ona meyillidir. Vəsviyar və işvəyi canan. Əgər bugün gördüklərindən evdə bir şey desən, çörəyindən olarsan, özün başa düşürsən də nə deyirəm? Bəli, cənab. Sizin mal dövlətinizi neçə dəfə artıra bilər? Buyurun. Bu gözəl büt neçiyədir? Sərvərim xonas üçün 10 dirhəmə. Gedək, babay. Tanrılar üçün qurbanlığın unutmasın. Nə oldu, Bəbi Süfyan? Yenə Məkkənin böyüklərini bir yerə toplamısan? Tezliklə ticarət kərvanları Məkkəyə çatacaq. Gərək ərəb qonaqpərvərliyinə layiq tədarük görək. Onsuz da biz hər il yaxşı tədarük görürük. Amma bu il fərqlidir. Narahatıq. Məhəmmədin sözlərindən narahatıq. Sən heç narahat olma. Məhəmməd öz Allahı ilə məşğuldur.
Bizim ticarətimizlə işi yoxdur. Əgər Kəbənin kənarında danışsa necə? Sözləri qulları məftun, tacirləri də pərişan eləyir. Xalid nə deyirsə düz deyir. Gündən günə daha çox adam onun ətrafına toplaşır. Hamının bərabərliyi haqda danışmağı bizim üçün təhlükəlidir. Təsəvvür eləyin. Mən qulumla bərabərəm. Məhəmmədin ətrafına toplaşanlar bir dəstə qul və fəqirlərdir. Ciblərini sikkə ilə doldurarıq, qulaqları kar olar. Xonas. Axır vaxtlar mənə üz turşudursan. Bizə də az-az gəlib gedirsən. Doğrudan da Əbu Cəhilsən. Bütün qızlar səninlə ailə qurmaq arzusundadılar. Bir onlara tərəf bax, gülümsə. Boş-boş danışma, Rağib. İşinlə məşğul ol. Ara tutmuşsan, gün buradadır. Bəh-bəh. Ehtiyatlı olun. Əgər sınsa, boynunuzu qıraram. Bir, iki, üç, beş, altı... Əcəb qoxusu var. Ehtiyatlı olun. Bu küplərin hər biri sizin canınızdan qiymətlidir. Hərəkət eləyin. Ehtiyatlı olun. Aha. Möhkəm, bu nə tərküb aparmaqdır? Qaraqul, mənim küpümü sındırırsan. Al, al, al. Mənim bütün gecə gündüzüm bu cür keçir, Üməyir. Ya şərab içirsən, ya da sən onu başqa yolla zay eləyirsən. Vay olsun Xonasa ki, mal dövlətinin gözətçisi sənsən. Gecə gündüz mən ya nadan qullarla əlləşirəm, ya da Məkkə əşrəflərinə yaltaqlanıram. Nəyə görə? Onun üçün ki, xanım Xonasın qızılı daha da çox olsun. Şərabları zay eləməklə? Bu olmasa, Məkkə tacirlərinin başını necə tovlayaram ki, varlarını sənin üçün töksünlər? Mən onlarla ticarət eləyirəm, Umeyr. Şərəflə. Şərəflə deyirsən? Əlbəttə düz deyirsən, mən onların şərəfini aradan aparandan sonra. Yenə nə olub, ana? Sənlə atanan içmisiniz ki, bacardığınız qədər hər şeyi məhv eləyəsiniz. Bu gözəl bütü almısan ki, məni məhv olmaqdan saxlasın, hə? Sən tamahını saxlasan yaxşı olar, Əbu Əziz. Bu büt Musəb üçündür. Bilirəm. Nə qədər də olmasa o şairdir. Çox zərif zövqü var. Ruhu gözəl mələklər kimi incədir. Amma mənim canım möhkəmdir. Bütün günü can verərək bu qara qullarla əlləşirəm. Sən gözlərini açdığın zaman, elə bil günəş dünyaya nur saçır. Əgər 25 yaşına çatmış bir ərəb hələ də öz xanımı ilə bir yastığa baş qoymursa, cəmaat ona pis baxır. Pis baxır? Bu ümidlə ki, tanrılar səni tənhalıqdan xilas eləsinlər. Və şeirlərinin gözəl üzlüsünü evinə gətirsinlər. Musəb? Şeirlərindəki gözəl üzlülərlə daha çox xoşbəxtdir. Kaş tanrılar məni də tənhalıqdan qutaraydılar. Kaş ki. O doğuş zamanı dünyasını dəyişən yazı uşaqsa nə ibrət olmayıb? Vay halına, Musəb! Tanrıların qəzəbi səni tutacaq! Sakit ol, Əbu Əziz! Bu sadəcə bir təsadüf idi. Tanrılar təsadüfləri bağışlayırlar. Əgər mən belə eləsəydim, tanrıların qəzəbi məni yandırardı! Onu Musəb sındırmadı. O özü düşdü. Luvayı göndərəcəm ki, gedib başqa bir büt alsın. Amma Musəb, gərək! Sakit ol, Əbu Əziz! Mənim əziz balam, bu axşam Məkkənin bütün böyükləri öz qızları ilə bizim qonağımızdır. Elə şeir yaz ki, qızların ürəyini fəth eləyəsən. Baş üstə ana.
oğlu Musab'dan xayiş elədim ki, sizin üçün şeir yazsın. Oxu, əziz oğlum. Oxu, oğlum. Səhər tezdən səbay eli saçlarının keşiyində duranda, baharda göy qurşağı tək zülflərin bərq vuranda, hüsnündən günəş utanır, şərqdən istəməz çıxa. Sakit olun. Onu söndür. Sakit. Sen mi var? Bəli. Geç içeri. Niye gecikmişsin? Geldiğim yol tehlikeli doluydu. Seni hiç kim görmedi ki? Yok. Kimse gören kimi yolumu değiştirdim. Hoş geldin. Eyleşin. Hoş gelmişsin. Çok sağ olun. Əmmar, təzə nə xəbər var? Allah elçisi buyurdu ki, hələ peyğəmbərliyi elan etməyin vaxtı çatmayıb. Yaxşı olardı ki, işimizi bu cür gizlin davam etdirək. Gözlərimi gözlər önə dikmişəm. Amma ki sən səhra göyündə gəzən buludları güdürsən. Həmən buludları ki, əgər onlardan yağsa yağmur. Afərin, Musab, afərin. Bugün sən sübut elədin ki, mənim öz xələfimsən. Bir dəqiqə, Umeyr. Oğlunun döyüşdən də anlayışı var, ya özünü ancaq şeir yazmağa həsr eləyib? Nə deyirsən, Əbu Süfyan? Ərəbə xas elə bir xüsusiyyət yoxdur ki, Musəbdə olmasın. Şeir deyə bilir, qılınç çalır, vaxtı da bir qartal kimi onun üzərinə oturaraq çapar. Bir xüsusiyyəti unutmusan ki, oğlunda yoxdur, Umeyr. Nə xüsusiyyəti, Xalid? Eşq və aşiq olmaq, bu xasiyyətində sənə və xonasa oxşarlığı yoxdur. İstəyərdik ki, Musəbin döyüşünü də görək. Burdakılardan bir nəfəri seç, Musəblə döyüşsün. Mənlə döyüşəcəm. Sən yox, Əbu Əziz. Göyün parçalanacağı zaman, ulduzlar dağılıb səpələnəcəyi bir zaman, dənizlərin bir-birinə qarışacağı zaman, qəbirlər alt-üst olacağı zaman, hər bir kəs nə vaxt nə etdiyini və nə qoyub getdiyini biləcək. Ey insan, görəsən səni kərim olan Rəbbinə qarşı məğrur eləyən nədir? Musab. Məhkə qızları gəliblər ki, özlərini sənə göstərsinlər. Kifayətdir, ana, kifayətdir. Nə kifayətdir, əzizim Musab? Nə bir qurtum şərab içdin, nə də ki... Məndən nə istəyirsən, ana? Əvvəlcə şeir oxudum,
Sonra da döyüştüm. İndi de sizin için rəqqaslıq eləyim. Getme oğlum. Qoy Məkkə kızları senin için nazlansınlar. Şiir yazmaq benim için eş işrətdən, içməkdən, kızların nazından daha yaxşıdır. Kızların işvəsi senin istedadını coşduracaq oğlum. Onların işvəsinə möhtac deyiləm. Görəsən kimə ürək vermişsən mənim əzizim? Səxxərə ləkumul leylə və nəhər və şəmsə vəl qamera və nücumə müsəxxərətum bi əmri. Gecənin bu vaxtı Asimanla nə danışırsan, Əmmar? Hər bir kəsin danışa biləcəyi şeyi. Sən də onun üçün evindən bayra çıxmasan? Dolaşıq danışma, Əmmar. Sənin kimi çoban gərək çoxdan yatmış olaydı ki, süb tezdən qoyunlarını otarmağa dura bilsin. Bilirsən ki, hamımız bir növ çobanlıq eləyirik. Şehir deyirsən, yoxsa nəsə yiyib ağlını itirmisən? Mən ağlımı itirməmişəm. Amma qəbul eləyə bilmirəm ki, Asiman, ulduzlar və batıb çıxan günəş bizim öz əlimizlə düzəltdiyimiz Allahların yaratdıqlarıdır. Sən dəli olmasan. Sən buna inanırsan? Dəliliyinə? Göylərin və yerin cansız tanrılar tərəfindən yarandığına. Sakit ol, Əmmar. Əgər Məkkə böyükləri eşitsə, hətta onların çobanı olmaq şərəfini də əlindən alarlar. Ağalar və qullar. De görüm, sən bu ayrı seçkiliyi qəbul eləyirsən? Yox, sən də Məhəmmədin sözlərinə uymusan. O deyir ki, bütün insanlar Allah yanında bərabərdir. Üstünlüyü yalnız təqva elədi. Görəsən, əyyaş varlı, şərəfli bədəvidən üstündür? Sən elə bilirsən, bizim qızlarımızı diri-diri bastırmağa haqqımız var? Gəlmişdim sənlə Zülfə haqqında danışım. Amma qorxuram ki, əgər qalsam, sənin sözlərinin təsirinə düşəm. Mən getdim. Gəldin, Musa? Qorxdum, ana. Canımı bayaqdan qorxu almışdı. Axı, sən haradaydın? Hər gecə olduğu kimi, ulduzların seyrində. Ulduzları evin damından da görmək olar. Yalnız sakitlik dəryasında. Ulduzlar adamı Asimana çatdırmaq üçün ip olduğu zaman, göydəki nur dənələrini toplamaq olar. O yanındakı çoban da sənin kimi ulduzlara tamaşa eləməyə meyillidir? Məyər ulduzlara baxmaq cinayətdir, ana. Qulaq as, oğlum. Məkkədə qarışıqlıqdır. Axır zamanlar beyhudə sözlər çox eşidilir. Qorxuram. Qorxma, ana, heç qorxma. Düşünmürəm ki, Məkkənin bütün müsibətləri danışılan sözlərdən ibarət olsun. Sən nə demək istəyirsən? Bir az düşünsəz, başa düşərsiz. Tanrılar üçün qurbanlıq unudulmasın. Tanrılar üçün qurbanlıq. Tanrılar üçün qurbanlıq unudulmasın. Tanrıların ona xüsusi nəzəri var. Nə, Musəbə? Xoşbəxtlik çağına qədəm qoyur. Amma onu şər gözləyir. Cəsarətli və paxıl bir göz. Paxıl göz? O necə qızdı? Üzü necədir? Görə bilmirəm. Üzünün yarısını örtüb. Sehirli gözləri var. Gözləri. Kifayətdir. Arçaya gəl, arçaya. Həsir, həsir var, həsir. Belaları uzaqlaşdırmaq üçün qurban. Belaları uzaqlaşdırmaq üçün qurban. Ey Tanrım, bizi xatadan, bəladan hifz elə. Bizi şərdən qoru. Bizə kömək ol. Sən bu şeirləri anan üçün də oxuyursan? Yox, mən bu şeirləri anamdan gizlədirəm. Əgər anam bilsə ki, mənim görüşümə gəlirsən. Musəb. Əmr et, mənim Zülfam.
Ürəyimdə bir sir var ki, neçə vaxt istəyirəm onu sənə deyim. Görəsən bu gizli sir nədir? Heç bilmirəm onu sənə necə deyim. Mən Qeyslə danışaram. Narahatlığın da aradan gedər. Hı? Bütün bu illər ərzində mənə bir ata kimi olmuşsan Qeys. Amma indi səndən başqa şey istəyirəm. Bax oğlum. Burada qəbiləsinin qaydalarını qəbul eləməyən kəs həyatda qalmır. Əgər lazım gəlsə, qəbiləmi və ata-anamı qoyub Sulfa ilə uzaq bir şəhərə gedərəm. İndi Məkkənin vəziyyəti yaxşı deyil. Vaxtı çatanda Allah Taala bizə yol göstərəcək. Allah? Gəl yeməyini ye ki, səhraya gedib daha çox söhbət edək. Gəl oğlum. Allah. Hər nə bilirdim dedim. Bundan başqa heç nə bilmirəm. Daha bəsdir. O qədər şərab içirsən ki, hətta meydini də tam görməyəcək. Mən ki, pulunu ödəmişəm, ödəməmişəm. Gəl. Səbə halal olsun. Səhra düzənliyində bu cür gözəl bir qız ovlayıb. Nə işin var? Heç nə. Gəldim görüm mənim şair qardaşımı gecələr səhraya çəkib gətirən kimdir? Çox narahat idim. Çünki Musəbin ürəyini oğurlayan ailəmizin də şərəfini aradan aparır. Amma indi ki səni gördüm, İstəyirəm, arzusuna çatmaqda ona kömək eləyim. Yaxşıdır. Zulfa! Zulfa! Bəsdi xonas, dəli elədin məni. Şərab sənin beynini əməlli başda yeyib, çarə tapmaq lazımdır, ay kişi. Nə çarəsi? O ki, uşaq deyil. Eşitmədin sənə nə dedim, Üməyir? Falçı Vəhab deyir ki, onu paxıl gözlər ofsunlayıb. Falçı Vəhab? Qələt eləyir. Yenə nə olub? Bilmək olar sən nə istəyirsən? Sikkə. Səhranın qızları. Qəbilənin şərəfini aradan götürəndən sonra gərək ağlayasan. Qoy gedib keyf eləsin canım, ged. Onun bütü sındırdığı gün məlum oldu ki, tanrılar onu lənətləyiblər. Cık.
Zülfa. Gerek buna özüm bir çare tapam. El çek ondan arvat. El çekmeyeceğim. Sen artık aklını ve huşunu itirmisen. Musar da benim kimi el kolu bağlanacak ov değil. Özünü Musab ile müqayis eleme Umeyr. Sen onun kimi değilsen. Bəs neçə illərlə bu cür el kolu bağlı ovun müqabilində tələ qurmuşdun, ha? Səhv eləmişəm. O axmağın səhrada nə işi var? Bilmirəm. O dedi ki, bizim bir-birimizə olan sevgimizdən xəbərdardır. İstəyir bizə kömək eləsin. Ağalsız axmaq. Əgər o bilirsə, deməli başqaları da bilir. Narahat olma, Zülfa. Əgər anam xəbər tutsaydı, indiyə kimi bu evi cəhənnəmə döndərmişdi. Görəsən, Əbu Əziz nə istəyir? Bilmirəm. Get, Zülfa. Burada olmağın məsləhət deyil, get. Sənin danışığın Əbu Cəhlin danışığına oxşayır. Mənə qulaq as. O vaxt Qureyşin ən böyük bayraqdarına aldananda cavan və ağılsız idim. Hələ Məkkədə sənin kimi qadına rast gəlməmişəm. Xəncərin də özün kimi illərdir pas bağlayıb. Kişi görmürəm məni öldürsün. Cürətin var, öldür. İndi sənin boynunu özüm? Yaxşısı budur, öz kişiliyini şərab küpələrinə göstərəsən. Heyf ki səni hələ də sevirəm. Sevirəm. Nə olub ana? Soruşdum, nəsə olub? Səsküyünüz evə yayılıb. Artıq zarafat və şairliyini kənara qoyub həyat haqqında fikirləşməyinin vaxtı çatıb oğlum. Həyat haqqında. Sən Yəsribin ən varlı qızı ilə evlənməlisən. Yeganə sənə layiq olan qız odur. Məndən zarafat eləmə ana. Qoy öz işimlə məşğul olum. Bu zarafat deyil. Mən deyən olacaq. Daha səhraya getmə yeşkini də başından çıxartsan yaxşı olar. Görüm səni lənətə gələsən, Rağib. Rağib! Bəli, cənab. Axı sənə demişdim, əgər ağzına yer çıxmasan, başını bədənindən üzəcəm. And olsun bütün tanrılara, əgər mən bir söz demişəmsə... Bəs Əbu Əzizə kim deyib? Axı mən hardan bilim, cənab? Əbu Əziz çoxdandır ki, sizi pusur, bilmirdiniz? İtil burdan və bir daha gözlərimə görünmə. Oldu, cənab. Oldu, cənab. Demək olar ki, pulum qalmayıb. Hamısı qutarıb. Bəs bu nədir, hə? Aa, bu hardan çıxdı? Hə, mən almaq istəyirdin. Əbu Əziz buradadır. Qumarını bitirən kimi çıxıb getdi. Hanım, heç kimi qəbul eləmir. Mənim qardaşımın burada nə işi var? Nə bilim qardaşın ki? Əbu Əziz! Çəkil kənara! Əbu Əziz! Əbu Əziz! De görüm, sənin səhrada nə işin var idi? Heç. İstəyirdim bilim ki, Əbduddar övladlarının heysiyyətini kimin ayaqlarının altına atmışsın? Sənin ailəmiz üçün əldə elədiyin heysiyyət budur? Əgər ağzını açsan, Zülfanı bir də görməyəcəksən. Dünənə kimi bütlərin qabağında əyilən qullar, bugün Məhəmməddən danışırlar. Təlhə düz deyir. Amma nə eləmək olar? Qorxuram, ata. Qorxuram ki, daha Məkkədə əmr eləmək üçün heç kimi tapmayaq. Biz elə indi gedib hamısını məhv eləməliyik. Heç kimə aman verməyin. Yerlərini dağıdın. Hər yerə axtarın. Aman verməyin heç kimə. Hamını bayra çıxarın. Aman verməyin. Hər yeri yandırın. Kapıları sındırın. Her yeri aktarın.
Heç kimə rəhm eləməyin. Çıxın bayram, bayram. Evlərini viran edin. Evləri yandırın. Yandırın evləri. Heç kimə rəhm eləməyin. Evlərini viran eləyin. Keçkərim. Aparın. Heç kimə aman verməyin. Aparın onları. Yandırın. Evlərə od vurun. Hamı eşitsin. Bundan sonra hər kim Məhəmməddən danışsa, ya onun sözlərini nəql eləsə, ən ağır cəzalarım. Nəyirsiz? Məkkəyə çaxnaşma salmısınız. Bu bir gözdağı idi, Əbu Süfyan. Gözdağı? Həm də Yəsrib karvanı Məkkə qapılarına yaxınlaşdığı bir gecədə, hə? İstəyirsiniz belə zənn eləsinlər ki, çaxnaşma və vəlvələ Məkkəni başına alıb? Doğrudan da elə Əbu Cəhəlsən. Gözəl qızı, xoş gəlmisən İbn Öbəy. Üməyir, bu sovqat şamlandı. Neymət və sağlamlıq tanrısı götür. Çox gözəldi. İbn Qəmi, bunu Kəbənin içinə qoy. Mən həmşə sənə görmək arzusundayım, Yəsribin. Yaxşı, Öbəy, de görüm ticarət üçün nə gətirmisən? Kərvan yoldan təzə gəlib. İbn Öbəy və yoldaşları çox yorğundular. Biraz istirahat eləsinlər, ticarət sonraya qalsın. Konaz haqlıdır. Baş üstə, sabah bazarda ticarətlə məşğul olarıq. Əlbəttə, Məkkənin vəziyyəti bu cür sabit qalsa. Nə demək istəyirsən, İbn Öbəy? Eşitmişəm ki, Məkkədə vəziyyət pisdir. Əbdülmütəllibin nəvəsi bizim atababa dinimizin ziddinə olan sözlər danışır. Məhəmməd dəli olub. Dəlinin də sözlərini nadanlardan başqa heç kim qəbul eləmir. Onda gərək Məkkədə nadanların sayı çox olsun. Yox, İbn Öbəy. Elə bir dəstə qul və çoban onun başına toplaşmışdı. Onların da nəhayət ağılları başlarına gəldi. Olsun. Gedək Üməyirgilə və Xonasın qonağı olaq. Xoş gəlmisiniz. Gəl İbn Öbəy, gəl. Sənin üçün bir şərab açım ki. Xonaz, keçən ilki səfərdə oğlum Musəb də yanındaydı. İndi nəsə gözümə dəymiş. Musəb evə getdi ki, sakitliydi sənin şəninə bir şeir yazsın. Görəcəksən, şeirləri çox xoşuna gələcək. Bunları nəsən belə qalmışsan? Sakit. Oğlum istəyir ki, şeir oxusun. Oxusun. Oxu. Bütün təşnə ürəkləri sirab edib, coşdurur bu rəvan selin köpüyü. Cilvəyə süzən təkin ona meyl etdim. Dağdan meh əsən kimi. Fəqət məni rədd etdi. Dedi, faş etdin eşqi, yoxsa şəb. Fikrin hardadır, axmaq? Kənara çəkil. Nə oldu? Paltarımı körladı. Bu necə rəftardır mənim əziz balam? İbn Öbəy və qızı bizim qonağımızdır. Sənsə öz otağından çıxmırsan. İstədin onlar üçün şeir oxuyum, oxudum. Daha neyniyim? Mənim əziz oğlum, o sənin evinə gəlib ki, nazı ilə oynayasan, qəmzəsini çəkəsən. Əgər belə eləməsən, quş qəfəsdən uça bilər. Mənim bu quş üçün qəfəsim yoxdur, ana. Bütün Məkkə və Yəsribdə sənə layiq olan bir nəfər varsa, o da İbn Öbəyin qızıdır, başqa heç kim. Yoxdur. Deməli, yoxdur, ana. Yenə aranı sən qızışdırmısan, Əbu Əziz. Mənim bu əziz qardaşım, ailəmizin şərəfini bir səhra qızının eşqinə dəyişib.
Özü de kimin kızı? Qeysin kızı. Qeysin kızı? O ne danışır? El çekin yaxamdan. Bəli, mən o kıza vurulmuşam. İndi razı qaldız? Dəli, sən səhranın peyniyini, hümmamənin behiştiyinə dəyişirsən? İstədiyinə çatdın, əclaf. Hələ yox. Nə qədər ki, humma məni və ardınca bütün yəsri bəlmə keçirməmişəm yox. Niyə tələsirsiniz? Hara belə? Hara gedirsən, hümmamə? Bunlar hamısı xəyaldır. Hansı xəyal? Demək istəyirsən ki, Musəbin səhra qızını məndən üstün tutması xəyaldır? Gedək, qızım. Musəbin divan olması sənin gözəlliyini azaltmır. Gəl, gedək. Gəl, gedək. Gedək. Getməyin. Gözlərindən oxumuşdum ki, kiməsə vurulmuşsan. Mən də bu günləri yaşamışam. Sən haqlısan. Haqlısan. Eşq varlı və kasıb, çirkin və gözəl tanımır. Ata, elə şeydir ki, sabah özünə gələndə dediklərinin üstündə dura biləsən. Bəs özünü ananın nifrət və qəzəbindən necə qoruyacaqsan? O, həm indi bəyin qızını əldən verdi, həm də qonaqları evi tərk elədi. Sənsə öz istədiyini eləyərək, ananın nifrət və qəzəbini daha da alovlandırırsan. Gərək bir neçə gün onun gözlərindən uzaq olasan ki, hirsi də biraz soysun. Axı, hara gedim, ata? Hara? Səhradan başqa hara istəsən? Əbu Əzizin yerinə Yəmənə get. Bəlkə ondan uzaq olmağın ananın qəzəbini yatıra. Yəməndə kənizlər var ki. Ata bəsdir. Özündən müğayət ol. Özündən müğayət ol. Özündən müğayət ol. Tanrılar səni qorusun, oğlum. Özündən müğayət ol. Mənim üçün Yəmən şarabı gətirmək yadından çıxmasın. Getdi. Hara getdi? Getdi dəvələri hazırlayıb, ticarət mallarını yükləsin. Bəlkə qayıdana kimi bu qızı da yadından çıxardar. O qayıdanda daha zülfə olmayacaq. Bütün bu fitnələr Qeysin başının altından çıxıb. Luvay! Rəğbədə ki, gəlsin. Rəğbədən nə istəyirsən? Zülfanın ölümünü. Ya başqa şəhərə göndərsin. Ya da qəbir sandığa. Xanım evdədir? Bəli. Xanım Xonas! Xanım! Nə olub, Rağib? Əmrinizə uyğun olaraq Qeysin xeyməsinə getdim, amma gördüklərimə inanmadım. Məndən üstü örtülü danışmaya bilə. De görüm, nə görmüsən?
Ata. Görürüm gitmek için hazırsan Musab. Bəlim. Ticaret malları develere yüklenip. Geldim ki seninle bir de anamla... Bəs anam hardadır? Evde değil. Ebu Cehil ile getdi. Şerefsiz. Ona de ki istiyordum ondan vidalaşım. Tanrıların penahında ol. Ata. Nesi olub Musab? Ebu Aziz'i dostlarıyla birlikte çaparak giden gördüm. Ebu Aziz'le işin olmasın. O Yemen ticaretinin sana tapşırılmasından onsuz da narahattı. Salamat git. Ne istiyorsunuz? Ahmaklar! Vurma! Danışma Guldur! Danışma! Yol kesen! Guldur! Vurma! Guldur! Başlayıram! Guldur! Sen lanete gelmiş! Ölümünle Musab'ın yüreğini taklayacaksın! Bırak apar onu! Bırak onu! Apar namsını! Bırak onu! Teymeleri yandırın! Yandırın! Kızım ne şey yok! Bırakın onu! Ona dokunma! Cəld olun! Yandır namsını! At burun! Ne durmuşsunuz? Yandırmayın. Hamsını yandırın. Yandırmayın. Hamsını. Lanete gelesiz. Yok. Külünü göğe savurun. Biraz cehd olun. Biraz tez olun. Tez olun. Sənin qabağında büt yox idi. Və sən hansı tanrının önündə dua eləyirdin? Biz onu görmürük, amma o bizi görür və hər şeydən xəbərdardır. Muhammed deyir ki, Allah təkdir, heç bir şəriki yoxdur. Və bütün bəndələr onun önündə bərabərdir. Yəni, sən deyirsən ki, mən Ümər... Bu zənci ilə bərabərəm? Biz hamımız insanıq və bərabərik. Aparın onları. O qədər vurun ki, dilləri boğazlarından çölə çıxsın. Zülfa... Cəzanı çəkəcəksən. Həm Məhəmmədə iman gətirdiyin üçün, həm də övladımı tovladığın üçün. Sən də görünməz Allahdan danışırsan, axmaq cadugar. Məhəmmədin Allahından üz döndərməsələr. Cəzaları ölümdür. Kömək istə. Tanrılardan kömək istə ki, sənə yardım eləsinlər. Kömək istə! La ilahe illallah. Tez vurun be əbləhi. Tez vurun ki onun ağlı başına gəlsin. Üz döndərmişsiniz? Üz döndərmişsiniz? Canını alır ağı. Yox! Cadı, tanrılardan kömək istə və canını qutar. İstəyirsən Süməyyə kimi sənin də canını alın. La ilahe illallah. Hıh!
fəqət tanrılarını inkar eləyiblər. Siz də onları zindana salın ki, ağılları başlarına gəlsin. Əbu Əziz! Sevgisinin cəriməsini ödəməli olan varsa, o da sənsən. Nəinki Musəb. Əgər doğrudan da Musəbi sevirsənsə, Muhammədin Allahını inkar elə. Əhəd. Gedək. Gedək. Əmmar, Muhammədin xatirinə, Muhammədin xatirinə. Zülfa, Zülfa, nə üçün məndən gizlətmisən? Sən həmişə mənə deyərdin, canını mənə borclusan. Heç olmasa mənə görə dediklərini qəbul eləyərdin. Yalnız sənə görə. Əşhədu ən la ilahə illallah. Əşhədu ənə Muhammədə Rəsulullah. Zülfa! Həmişə pıçıltılarınız məni narahat eləyirdi. Amma inanmaq istəmirdim ki, Zülfa da təmiz qəlbli idi. Muhammədin sözləri ürəyinə yatmışdı. Əgər bilsəydim, mane olardım. Neçə dəfə demək qərarına gəldi. Mənim kimi. Amma sənin qulaqların eşq nəğmələri ilə dolu idi. Bu necə Allahdır ki, Zülfa məni hidayət eləmək istədiyi halda onun öldürülməsinə imkan verdi. Gedək Ərqəmənin evinə, Peyğəmbərin görüşünə. Məkkənin böyükləri, bir cavanın düşüncəsizliyi özündən bu qədər narahat olmamalıdır. Qulağa Sümeyr, əgər sən oğlunu bu yoldan döndərməsən bu işi, Qureyşin qılıncları görəcək. Ey, həlində olsun hobla. Əgər qohumluq hörmətini saxlamasaydım, sənə göstərərdim evimdə qılınc çəkən şəxslə necə rəftar eləyirəm. Sakit ol, Ümer, özünə əl al. Onsuz da hamımızın əsəbləri körlanıb. Sən gələk başa düşəsən ki, ailənin başına nə bəla gəlib. Nə qədər gec deyil bu bəlanı uzaqlaşdırmaq üçün bir iş gör. Gedək. Gedin. Gedin. Gedin.
Aparın. Ağlını elden verip sen de sefehler kimi Muhammed'e koşulmuşsan. And olsun tanrılara. Qoymaram Muhammed qüdrət əldə eləmək üçün sənin məqamından və sərvətindən istifadə eləsin. Gəl gedək. Əgər Məhəmməd Allahın elçisidirsə, bəs onda nə üçün Allahın tərəfdarlarını qorumur ki, vətəni tərk eləməsinlər? Vətəni tərk eləmək? Canlarının qorxusundan Həbəşistana qaçdılar. Amma inanmıram ki, səhranın istisində canlarını salamat qutarsınlar. Sən də yeməyini ye ki, onların halına düşməyəsən, oğlum. Bundan sonra səndən elə rəftar eləyəcəm ki, dönüb həmin Musəb olacaqsan. Gərək biləydin ki, bizim tanrılar heç bir günahı cəzasız qoymurlar. Kin və nifrət qəlbini qaraldıb. Səsini kəs. Tək olan Allahdan istəyim budur ki, sənin gözlərini açsın. Sən bu çöllükdə kaftarlar ürəyini tikə-tikə eləyənə qədər qalacaqsan. Gidək, sən də. Ona neynədin? Sənin istədiyini. Elə bir şey ki, qoy bilsin, nə Məhəmməd işinə yarayır, nə də Allahı. Faydası yoxdur. Məhəmməd onu zehirləyib. Məyər Qeys, Hümeyra və başqaları Məhəmməddən əl çəkdilər ki, bu da əl çəkə? Əbu Talib dərəsi, 3 il sonra. Uşaq niyə narahatdır? Ac və xəstədir. Can verməyinə dözə bilmirəm. Bu uşaq üçün nə edə bilərik?
Resulallah. Ya Resulallah, benim uşağım can verir. Bütün çetinliklere dözerim ama... Ama... Kaş ki işler kaydasına düşene kadar Həbəşistanda kalaydın. Eğer kalsaydım, onda Peygamberle birlikte olmak fırsatını elden verirdim. Benim kimiler için bu şəraitə dözmək çətin deyil. Amma Ebu Süfyan ve Ebu Cəhlin sənə etdiklərinə dözmək çok çətindir. Hamı için çətindir. Peygamber için ise daha çətindir. Allah mütləq bize yol gösterecek. Bir ora bakın. Bu tarafa gelen Ebu Talib'dir ki. Bəli, Ebu Talib'dir. Onlar burada ne inirlər? Mekke kabilelerinin sazışına esasen Muhammed'in dininden xaric olup tanrılarımıza iman getirmeyince Müslümanlar Ebu Talib deresinden hiç yere çıkabilmezler. Güman edirəm ki sülh için gelirler. Hoş gelmişsin Ebu Talib, hoş gelmişsin. Bütün Mekke intizardaydı ki siz öz babalarınızın dinine dönesiniz. Allah'ın elçisi buyurdu. Daha Mekke böyleri arasında müqavile yoktu. Sizin müqavilenizi karışkalar yiyiblər. Meğer senin Muhammed'inin qeybdən haberi var. Gerek onu öldürüp canımızı ondan kurtaraq. Səbirli ol Ebu Cehil, səbirli ol. Ebu Aziz, müqaviləni getir. Get oğlum, get. Get. Tezliyle Muhammed'in yalanı üze çıkacak. Eğer sizin müqaviləniz aradan gitmiş olsa, yəqin ki, Müslümanların şəhərdə rahat gezmelerine icazə verəcəksiniz. Eğer aradan gitmiş olsa, Ebu Talib. Meğer böyle bir şey mümkündü. Gelin kardeşler, gelin götürün. Çörek ve hurma götürün. Gelin, hamınız gelin. Gelin götürün. Çörek ve hurma götürün. Gelin kardeşler, gelin buraya. Götürün, götürün. Gelin, gelin. Çörek ve hurma götürün. Çörek ve hurma götürün. Buyurun. Hamıya çatar, gelin, gelin. Götürün, götürün kardeşler, götürün. Hamınıza çatar. Hoş olsun senin halına Musab. Allah'ın Resulü seni ilk elçisi seçib ki, ilahi xəbəri Yəsrib cemaatına çatdırasan. Allah'a şükür. Qureyşin əzab əziyyət etdiyi bir grup Məkkə müsəlmanları da sənlə həmrah olacaqlar. Allah həmişə sizin köməkçiniz olsun. Yola düşürük. Allah amanında Əmmar. Allah amanında. Allah köməyiniz olsun. Yəsribə çatmağımıza az qalıb. Burada qalmaq çox təhlükəlidir. Ebu Süfyanın məmurlarının bizə hücum eləməsi də mümkündür. Allah bizləndir. İnşallah sabah sübh Yəsribdə olaraq. Orada daha bizi heç bir təhlükə gözləmir. Heç Yəsribdə də vəziyyət yaxşı deyil. Aralarındakı 150 kin
Ovs ve Xəzrəc qəbilələrini bir-birinin canına salıb. Şərab almağı unutmayın. Şərab, halis yəsrib şərabı. Gəlin şərab alın. Çox gözəl şərabdır. Şərab, halis yəsrib şərabı. Ləyaqət və başçılıq. Osların zatında var. Ləyaqət və başçılıq. Əslinə cabəti yox. Xain xəzrəçliklərin. Əslinə cabəti yox. Xain xəzrəçliklərin. Bu dəfə 100% Ovsunan Xəzrəc tamamilə sənin əlindədir, İbn Ubey. Və malları da sənin və dinində olanların ixtiyarında. Əgər Yəsrib hökumətini istəyirsənsə, gərək onda haqqını ödəyəsən, ha? Doğrudan da hilə bassa. Qulaq as. O balaca papağın altında böyük hilələrim var ki. Sənin şagirdinəm, İbn Ubey. Biz döyüşəcəyik. Kim ki qalib gəldi, o da Yəsribin başçısı olacaq. Ovsların zatında var ləyaqət və başçılıq. Ovsların zatında var ləyaqət və başçılıq. Sakit olun. Biz döyüşəcəyik. Döyüşəcəyik, sübut eləyək ki, Yəsribin başçılığı Ovslulara yox, yalnız biz Xəzrəçlilərə məxsusdur. Görürsən, İbn Ubey. Məhəmmədin elçisi də gəlib çatdı. Mən heç Məhəmməddən gözləmirdim ki, dininin təbliği üçün Musəb kimi xam bir cavanı Yəsribə göndərsin. Məhəmməd fərasətlidir. Əşrəfzadə göndərib ki, ərəb qəbilələri onu təhqir eləməsinlər. İndisə meydana get. Məncə, alovlandırdığımız ocağın oduna ehtiyacı var. Biraz sakit olun. Səbr eləyin. Öldürmək, yandırmaq, məhv eləmək. Bunlar həl yolu deyil. Kifayətdir, İbn Cübər! Əgər qəbilənin qeyrətini unutmusansa, bizim aramızdan uzaqlaş, qoy işi sona çatdıraq. Qulaq asın, cəmat. Mən nə Ovs tərəfindənəm, nə də ki Xəzrəc. Amma hər iki qəbilənin qanının tökülməsini istəmirəm. Çünki bilirəm, fitnə, qəzəv və döyüş atəşi sönəndən sonra onun dəhşətli nəticəsi ortalıqda qalacaq. Sizin aranızda elə biri var ki, atası ölmüş yetimin naləsini eşidə, amma qəlbi o tutub yanmaya. Bir dayan görüm, ay kişi. Sən kimsən ki, bizə nəsihət verirsən? Hə? Mənim kim olduğum mühümdür, ya nə dediyim? Əgər sən bugün bu meydanda öldürülsən, gecənin bir aləmi kim oğlunu qucaqlayaraq nəvazişli əlini onun başına çəkəcək? Sən deyirsən ki, mən öldürüləcəm? Məyər döyüşün ölümdən başqa nə nəticəsi olur? Qoyun, nalənin, ahın və ağlaşmanın yerinə evlərinizdə gülüş səsi eşidilsin. Qoyun, Yəsrib ağacları yanmaq yerinə çiçək açıb bar versinlər. Qoyun, qan tökmək və döyüş əvəzinə aranızda söz və ağıl hökm eləsin. Nə oldu, Kəb? Heç nə. Nə olacaq? Ovsular qan tökmədən zərərin ödənməsinə razı oldular. Nə deyirsən, kişi? Ovs və Xəzrəcin başçıları dağ boyda bir atəş kimi idilər. Deyən görüm, axı bu necə mümkün oldu? O Məkkəli cavan işi körradı. Musəb ibn Üməyir? Cəmaatı qan tökməkdən elə çəkindirdi ki, qəbilə başçıları cəriməni qəbul eləməyə məcbur oldular. Qulaq as, Kəb. Hı?
geç tərpənsək, Yəsrib də Məkkə kimi Məhəmmədin tərəfdarı olacaq. Onun Yəsribdə heç kimi yoxdur. Kəb. Mən bilirəm ona neyəcəm. Gördün? Gördün məni qəbiləmin yanında necə xar və zəlil etdi? Hələ bu harasıdır. Ən pisi odur ki, o Yəsrib cavanlarını sənin babalarının dinindən döndərib kafir eləyəcək. Babalarımın dinindən? Döndərmək? Usayd! Usayd! Eşdirəm ağa. Elə bu saat o, Məkkəli cavanın ardınca get və əl qolunu zəncirlə bağlayaraq bura gətir. Get! Allah qəbul eləsin. Niyə göylərin və yerin Allahını zikr eləmək üçün bizə qoşulmursan? Sənin dediyin o Allahı mən tanımıram. Amma ağam Sədi yaxşı tanıyıram. Ağan Səd sənin cisim və canının sahibidir? Nə demək istəyirsən? Göz, qulaq, burun, ağız, nəfəs aldığın hava, günəş, yer və göy, bunların hansını sənə ağam verib? Mənim ağam? Heç birini. Həmd və sitayiş yalnız o Allaha məxsusdur ki, göylərdə və yerdə olan hər şeyin sahibi odur. İndi sənin nəzərincə, bunlardan hansı daha böyükdür və hansı sitayişə layiqdir? İnsanlar arasında elələri var ki, cahilliyi üzündən insanları Allah yolundan azdırmaq və məsxəriyə qoymaq üçün boş və mənasız sözləri satın alar. Onları rüsvayedici bir əzab gözləyir. Musa, Allahın ayələri qəlbimə elə yatdı ki, cahillik təəssübkeşliyini bir dəfəli özümdən uzaqlaşdırdım. Məmnunam. Məmnunam. Mübarəkdir sən. Mübarəkdir. Bağışlayan və mehriban Allahın adıyla bu hikmətli kitabın ayələridir. Yaxşı əməllər edənlərə bir hidayət və rəhmətdir. Onlar öz Rəbbi tərəfindən doğru yoldadılar. O kəslər ki, namaz qılar, zəkat verər və ahirətə tam yəqinliklə inanarlar. Əgər onların dinini qəbul eləsəm, heç də itirmərəm. Tanrılarımızı arxa çevirmək istəyirsən? Heç bir tanrı mənim özümdən önəmli deyil. Gərək mən Übeyin oğlu olaraq qalam. Müsəlman olan bir Yəsribli hakim, müsəlman olmayan Yəsribli avaradan yaxşıdır. Qoymaram Məhəmmədin dini hər şeyimi mənim əlimdən alsın. Qoymaram, qoymaram. Mənim əlimdən aldığı kimi. Neynəmək istəyirsiniz, xanım? Gərək mən də onu alçaldım. Görmədim Məkkədə mənlə necə rəftar elədi? Onu alçaltmaq istəyirsiniz, yoxsa qəlbinizin səsinin ardınca gedirsiniz? Sən gördün o mənim eşqimi. Bir bədəvi qızın nazlı gözünə necə satdı? Boş yerə özünüzü ona güldürməyin, xanım. Onunla başqa cür rəftar eləyəcəm. Məkkə cavanlarının ağasına salam olsun. Niyə xarabalıqda məskunlaşmısan? Məyər bizim sarayımız Əşrəfzadə üçün daha münasib deyil? Salam olsun Yəsribin xanımına. Siz niyə xarabalığa gəlmişsiniz? Bax, Musəb, özün bilirsən ki, məndən başqa heç kəs xonasının dürdanəsi olmağa layiq deyil. Gör özünü nə günə salmısan. Vaxt vardı, ən bahalı paltarlar geyinirdin. Bu həyat sənə layiq deyil. Evinə qayıt, Musəb. Mən evə qayıtmayacam. Sən öz evinə qayıt. Əgər Məhəmmədin buyurduqlarını eşitmək istəmirsənsə.
Mənə nə Məhəmməd lazımdır, nə də onun buyurduqları. Mənə ancaq sən lazımsan. Zülfanın eşqi sayəsində dünyaya gələn Musa daha böyük məşuq tapıb. O da yeganə olan Allahdır. Tanrılara and olsun ki, bir gün peşman olacaqsan. Və o gün mən də səndən üz döndürəcəm. Salam Həmzə, hoş gəlmisən. Allah elçisindən nə xəbər? Tezliklə peyğəmbərimiz Yəsribə gələcək. Allah şükür. Təbrik. Allah şükür. Gözümüz aydın. Allah şükür. Peyğəmbər gəlir. Peyğəmbər gəlir. Ay cemaat, peygamber gelir. Peygamber gelir. Peygamber gelir. Peygamber Yenə də gətir. Yenə nə olub, ata? Məhəmməd məni məcbur elədi ki, təzə tikdikləri məsciddə bir qara qulu qucaqlayım, onu öz qardaşım bilim. Mən demişdim, Məhəmməd bizim hər şeyimiz əlimizdən alacaq. Mənim də növbəm çatacaq, qızım. O zaman qullar yenidən nökərçilik eləyəcək. Böyüklər isə ağalıq. Deyinən tez əynimdəki bütün paltarları yusunlar. Daha bunun iynə dözə bilmirəm. Tez elə. Bağışlayan və mehriban Allahın adı ilə. Müsəlmanlar və yahudilər Peyğəmbər şəhərində bir millət kimi yaşayacaqlar. Müsəlmanlar və yahudilər öz dini vacibatlarını yerinə yetirməkdə azaddılar. Əgər Peyğəmbər şəhəri düşmənin hücumuna məruz qalsa, onda hər ikisi də onu müdafiə edəcəklər. Düşmənlə sülh müqaviləsi hər ikisinin məşvərəti ilə həyata keçiriləcək. Mədinə müqəddəs şəhərdir və onda qan tökmək haramdır və bütün ixtilaflara Peyğəmbər hakimliyə edəcək. Həqiqətən də Zülfa yeganə idi. O, belə bir gün üçün öz canından keçdi. Allah ona rəhmət eləsin. Sən öz öhdünə düşəni yaxşı yerinə yetirdin. Peyğəmbər gəlməmişdən əvvəl hamını İslamla tanış elədin. Amma özünü hələ düzəltməmişsən. Özümü düzəltməmişəm? Dininin yarısı hələ tamamlanmayıb. İstəmirsən öz həyatını səhmana salasan? Peyğəmbər nə məsləhət görsə, onu da eləyəcəm.
Hoş gelmişsiniz ey Allah'ın elçisi. Hoş gelmişsiniz. Allah Resulü'nün elçiliği benim ve kızım için büyük iftihardır. Ben fəxrim olan kızım Həmnəni özümün ve onun isteğiyle Musab'a veririm. Mübarəkdir. Burada ne aktarırsan? Ben İbni Ubey'in kızı Hümmame'yim. Burada ne inirsen Hümmame? Ebu Süfyan'a haber getirmişim. Göresen ne olup ki İbni Ubey öz güzel kızını gönderip? Aslında ben seni görmeye gelmişim. Mən həmişə səni görmək arzusundayam, ey Yəsribin xanımı. Əgər Yəsribi və onun xanımını istəyirsənsə, qardaşın Musəbi öldür. Peygamber her şeyden evvel sizin fikrinizi bilmek istiyor. Medine'den kenarda döyüşek ya şehirde mövqe tutaq. Eğer biz şehrin içinde mövqe tutsaq, kafirler elebilecekler onlardan korkuruq. Bu defa da Bedir döyüşündeki kimi kafirlere imanın gücünü göstereceğiz. Fergi yoktur şehrin içinde olaq ya ondan kenarda. Cemaat daha tecrübeli ve daha döyüşcan olup. Eğer üzbe üz döyüşsək, birliğimiz daha çok olar. Sen ne diyorsan Musab? Peygamber ne dese onu. Hamı cihad eşkindedir. Harda olursa olsun. Fikirlerinizi peygambere çatdıraram. Mən Xonasam. Musəbin anası və Ərəbin sərvətli qadınlarından biri. Mən də Həmnəyəm. Bir Allah bəndəsi. Bu dəfə də Bədir döyüşü kimi kafirlərə iman. Allah'a təvəkkül edərək Mədinədən bayra çıxacağıq və Bədir döyüşündəki kimi müşrikləri məğlub eləyəcəyik. Musəbə de ki, bu döyüşdə iştirak eləməsin. Qureyş bütün gücü və Bədirdən ürəklərində qalan kinlə Məhəmmədlə döyüşə gəlib. Onlar heç kimə rəhm eləməyəcəklər Allahın qulu. Ana, sən burada neynirsən? Hoş gəlmişsən, ana. Hara gəlmişəm? Hara? Oğlunun evinə. Hoş gəlmişsən. Bilmirəm sənə nə yağın verim ki, evində qalıb bu döyüşə getməyəsən. Ana, mən İslam ordusunun bayraqdarıyam. Bu nə dindi ki, belə sənin qulaqlarını kar eləyib, hətta ananın səsini də eşitmirsən. Allahın dini təhlükədədir. Sizsə mənim evdə oturmağımı istəyirsiniz. Hansı dinə istəyirsən qulluq elə? Kimin əmrinə istəyirsən tabi ola bilərsən. Amma Musəb, oğlum... Bu anan Xonasdır sənin ayaqlarına düşür. Və səndən istəyir ki, yalnız bir dəfə uşaqlıq dövründəki kimi onun əmrinə tabi olasan. Ana.
Bacarmaram ana. Bacarmaram. Özündən müğayət ol. İnşallah qalib qayıdacağıq. Kaş ki səndən olaydı, Musab. Yaxşısı budur evdə qalıb mənim üçün dua eləyəsən. Sən Allaha tapşırıram. Yürü, yürü. Tarpan, tarpan diyorum sana. Yürü, gel görüm. Niye kaydırsan İbn-i Bey? Bəs Allah elçisiyle ehdiniz necə oldu? Mehmet'e dedim, şehirden kenarda məğlub olacaksınız. Kulağı asmadı. Ay kişi, ne kadar saksan canını götür evine gel. Benim canım Allah elçisiyledir. Qulaq asın. Peyğəmbər buyurdu ki, qətiyyən keçidi tərk eləməyin. Hücum! Hücum!
O son ana qədər döyüşdü və bayrağı həmişə uca saxladı. Al, Peyğəmbər nəvasını onun üstünə örd. O, Məkkə cavanlarının ağasıdır. Bax, gör necə gözəldir. Bu atanın yadigarıdır. Film 2013-cü ildə Salam studiyasında dublyaj olunmuşdu. Dublyajın rejissoru Natiq Şəkərəliyev, tərcümə edən Elşad Qurbanov, inzibatçı Vaqif Aslanov, istehsalat müdiri Fərnisə Balamirzəqızı, baş prodüser Emin Abbasov. Filmi dublyaj etdilər Ofeliya Novruzqızı, Gülnarə Zülalova, Kazım Abdullayev, Pərviz Məmmədrızayev, Qədir Mirzə, Mahir Mirişov, Rövşən Məmmədli, Vüsal Xalıqoğlu. Texniki dəstək Butafilm kino şirkəti.